Xoş gördük hamınızı. Neçə müddətdir aşıq dastanlarının padşahı Abbas Gülgəz dastanı sizə təqdim olunur. Bizim ustad aşığımız Arif Əskərov və ustad balabançımız Ələkbər Kəlbəcərli dastanı sizə təqdim eləyir. Əlbəttə, dastan xeyli dərəcədə mürəkkəb dastandır. Əhatə dairəsi də olduqca genişdir. 20-dən çox variantı olan dastanın mühüm bir variantını aşığımız sizə çatdırır. Mən düşünürəm ki, ötən verilişlərimizdən sonra da hiss elədim ki, cəmaatın çox böyük marağına səbəb olubdur. Təbriz, Qaradağdan tutmuş Naxçıvana, Borçalıya qədər, Gəncəbasara qədər hər yerdən bu söz söhbət ətrafında danışıqlar gedir ki, aşıqlığın padşahının, yəni Abbas Tufarqanın yaratdığı bu dastan nə cür təqdim olunur? Mən istəyirəm ki, bizim gənc aşıqlarımız ustad dərsindən, yəni bu ustadın bu dastanı danışması həqiqətən bir ustad dərsidir. Öyrənsinlər və bu irsi, böyük irsi gələcəyə daşısınlar. Və bir şey də deyim ki, Abbas Tufarqanının bu dastanını ən müxtəlif şəkillərdə görmüşük. Bugün təqdim olunan dastanın da bir xeyli variativ fərqləri ortada görünməkdədir. Biz gəldik, o yerə çıxdıq ki, Abbas Tufarqanlı dönüb-dönüb imtihanlardan çıxır, sınaqlardan çıxır və son olaraq Şah Abbasın qarşısına gəlir, öz istəyinə çatmaq üçün, özünün haqq aşıqlığını sübut eləmək üçün müəyyən addımlar atır. Addımlar o yerdədir ki, Abbas Tufarqanlı hələlik özünün haqq aşıqlığının son məqamını sübut eləməlidir. Amma burada yenidən onu da bir quyu məqamı gözləyir, bir quyudakı imtihan məqamı var. Hamımızın gözümüz, könlümüz intizardadır ki, bu işin axırı nə olacaq. O səbəbdən də, Aşıq Arifdən də xahiş eləyək ki, qurtar bizi bu intizardan, Aşıq Arif. Bəli, Abbas oxudu sözün tamam eləyəndə. Şah dedi ki, oğlum, Abbas, bu İsfahan şəhərində, Təbriz şəhərində nə qəzər gözəllər var, hamısını yığdırın bir yerə. Bunlara bax, əməlli bax. Hansını istəsən, onu alım, toyunu dözüm eləyim. Şahım, çox sağ olun, amma sinəmə bir neçə xanə söz gəldi. Oğlum, nə gəldi? Bir cəleyli havası ilə. Burada Abbas nə deyir şahın huzurunda, biz nə deyir şad olasın? Osmanı gəzdim ərəbi, Misir İstanbulu Şamı görmüşəm. Hərdən adı bəlli gözəllər varsa, arı baxdarıb hamı görmüş. Ay edə ceyran sana qurban olma yalan ey fərman olur aman bəli hava cəlli havasıdır Aşıq Abbas şahın huzurunda nə deyir boşumundan sual elədi ki bütün gözəlləri yığın birini sev seç Onda Abbas deyir ki, aradım Osmanı. Gəzdim Ərəbi, Misri, İstanbulu, Şamı görmüşəm. Harda adı bəlli gözəllər varsa şahım, arıyı vaxtarıb hamı görmüşəm. Ənətər görmüşəm. Firon, Firdovsi, Nəmrud, Şaddat. Onlar da dünyada qoydular bir ad. Yusif ilə Züleyxa, Şirin ilə Fərhad. Bəhrəm ilə Güləndamı görmüşəm. Vəzir dedi ki, şahın belə böyrün basırdı ki, əkşak qaşıqdır.
Dersem gözeldi, yüreğimde derdi gemi gözeldi. Perim qəşəh gözəl namı gözəldi, şar nəşar o pər namı görmüş. Boy bəsdən sənin həsrətinlə olmuşam qarabəs. Ay gözəl mən qaldan ayırmam. Mənə yarın hər sitəmi gözəldi, ürəyimdə dərdi qəmi gözəldi, pərim qəşək gözəl namı gözəldi, şər nəsər şahım o pərlamı görmüşəm. Kişi bu dediyini deyir, elə pərdən əl çəkmir, şah da maddım maddım baxırdı. Ürəyimdə belə bir fikirə gəlmək istəyirdi ki, elə Pəri xanım buna yaraşır da. Sənin olsun məscidi mənbər, mən gözümlə müsəl namı görməm. Bəli, şahım sənin olsun məscid-i mənbər, mən gözümlə müsəllamı görmüşəm deyəndə Pəri xanım da bir neçə kənizlə oturub, amma elə oturmuşdu, elə oturmuşdu. Elə bil ki, ofçu əlindən maral qaçıb bir kənarda dayanmışdı, maddım maddım ona baxırdı. Ürəyində deyirdi, ya Allah, qaçan da Allaha çağırır, qovan da. Pəri xanımın bu oturuşuna Abbas belə baxdı. Dedə, nə olaydı, nə olaydı öz elimdə, obamda, Təbrizdə olaydım, İsfahanda yox. Pəri xanımdan nə cür gedib gəlməyi ona mən bir neçə kəlmə söz deyədim. Amma sözün yeridir, gəl onlardır. Burada, əzizlərim, bir aşıq söyünü, yəni dastanı havası ilə görək. Nə cür deyir, biz nə deyir, işad olun. Yol incinməz, yol incinməz, yol incinməz. Şəkər ləvlərinlə ay, mənə bu səvir. Dodaq tərpənməsin, dilin incinməz. Dilincinməsin, dilincinməs, mən qadanam. Qədəm qoyub yar yanına gələndə, amma bu şahın evində, şahın sarayında nə qədər aşığa qulaq asan vardı. Bax, bax, bax. Deyirdi, nə ola, keşkə, heç 4-5 gün
Şah elə bu aşığı imtihan eləyə biz də buradan qulaq asaq. Bu fikirdeydilər. Şəkər ləblərindən mənə busə bir dodaq tərpənməsin, dil inciməsin. Dərildi bostanlar, boş qaldı tağlar, könül istədiyin verməsən ağlar. Ağ sinən üstündən darayı bağlar, heykəl arasına sal inciməsin. Bülbül fəqan eylər gül həvəsindən. Boşanar asıl bey yar sinəsindən, yar sinəsindən, yar sinəsindən. Bülbüllər ürküb ey gülüncüməs, gülüncüməs, gülüncüməsin. Ay aman, aman, mən qadağanım. Gözəllər içində sən gözəl güllər, dolansın başına şeydə bülbüllər. Əsmə səba yeli titrəmə çöllər, cığalar tərpənib tel inciməsin. Abbas deyər, ağlayanda, güləndə, nazlı yar əhvalım, soruşanda, biləndə, mərhəmət eyləyib bizə gələndə, az elə gəl, elə git, dola gərdərinə qoruncuməsin. Söz cavabını tamama yetirir. Gülgəz Fəri yenə elə bir ağlamaq başlayıdı. Bu gözəlin gülməsi də adama xoş gəlir, ağlaması da. Gözəl güləndə, gözündən tökülən yaşlar gözünün altında burada şəlalə şəkil alır. Baxdı ki, bu zalım qızı elə ağlayır ki, burada Abbasın ürəyi körəlir. Dəmirçi sikürəsi kimi sinəsi yanmağa başlayır əşkil odundan. Burada görək bir aran gözəlləməsi ilə. Yəni buna vaqifi havası da deyirlər. Bu hava ilə bunun bu oturuşuna nədir? Biz nə deyirik, şad olasınız. Yanağına, yanağına öf mən qadağım. Pərvanə səhid olan eyni eynim yarım başına. Of arala tellərini qabağına eller ayə. Ayağ mənə, ayağ
adana, az zülflerin gerdanını, yay kadana, yay kadana. Könül məcnun kimi yayın dağlara, əyil bu lalənin yanağından öp. Pərvanə təhd olan yarın başına arala tellərin qabağından öp. Kitabda yazılan sina yaxşıdır, seyrəquf gərdəni sina yaxşıdır. Mən dedim öpbəyə sina yaxşıdır, könül hayal varır buxağından öp. Baxçalar ay bala qay bala çirəy rey bardan ötürü almadan heyvandan nardan ötür nardan ötür eller ölür ayaqlan ey belən Abbas ağlayırdın yardan ötürü dur şah mərdanın ey Ayağım, ayağım ben kadan, ben kadan. Ay yer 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 gey, ay balaman. Halam sana kurban olmayalan, olmayalan. Yeter dedim, ha, xalası göçək. Çok sağ ol, çok sağ ol. Xalan göçək değil mi? Bəli, bəli. Heç mənim de xalam səninkindən qalmaz. Bəli, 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 ne görəm. Baxçalar istirir bardan ötürü, almadan, heyvadanlardan ötürü. Abbas ağlayırdın yardan ötürü, dur Şah-ı Mərdanın ayağından öp. Çünkü Cenab-ı Emir bu yere, bu məqama, bu zəlalətlərdən onu qutarıb bura gətirən Cenab-ı Emir idi. Elə bil Abbasın gözünə dəydi ki, Şah oturmuşdu sarayda, sarayın çölündə, əlində o zülfüqar qılınç Cenab-ı Emir dülbülün üstündə cövlan eləyir. O gözünün qabağına gəlirdi ki, Abbas dur Şah-ı Mərdanın ayağından öp, Şahın məclis davam eləyirdi. Şahın hələ fikirdən çönməmişdi ki. Amma belə vaxtı, Şah icazə versən, sinəmə bir neçə xanə söz də gəldi, onu icazə verdiyim, Vəzir Allahverdi xan dedi, Şah qoy desin, haqq qaşıqdır. Dəndə Abbas, bir İrəvan çıxır havası ilə görək sevgilisinə nə deyir, biz nə deyirik, şad olun. Sen ne kurban ay zaman ay ay gümüş hançerden köydüm kanım zaman naz gelen dinlesin sen Ne kurban ay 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 Naz gəllək ringləsin sən Ne kurban dərdin alım ay dərdin alım
qadasını aldığım nədən məl olsan, Ər lalsansa dil sənə qurban, Gümüş xəncərlə töktün qanımı, Nazik əllərinlə sil sənə qurban. Mal gedər otduyar dağın içində, Piltə şöhlə verər yağın içində. Bağmanı dindirdim bağın içində, Dedi sən sümbül gül sənə qurban. Ay. Sana kurban gözler Rıhandan canan Ebrüler ben Verim süver Yahan Xandan canan Acıqlandı Dedin al sən Nə qurban hay cədən Ay canan Acıqlandı Dedin al sən Nə qurban dər Dingalmay dər, dingalmay Bəli, deyərlər ki, Şah acıqlandı. Deyir, dedi ki, Şah istədillənə vəzir dedi ki, Şahım, yazıya pozu təqdirə tədbir yoxdur. Bu haqq aşığıdır. Bunları bir-birinə butə veriblər. Deyir, dedə, mən bu yazını vəzir pozacam. Nə tər pozacam? Əmir verdi ki, aşığı Aşıq Abbası aparın, zəhər quyusuna salın. Çünki quyu ən uzağı üç günə insanın sümüyün də zəhər əridirdi. Abbası gətirib bu quyuya saldılar. Şah öz işində olsun. Bir neçə gün keçmişdi, 10-15 gün. Pəri xanım şah gəzməyə çıxan vaxtı ölkəni, üç kəniz götürüb quyunun başına gəldi. Gördü quyudan səs-səda gəlmir, ey dili qafil. Quyunun başında oturup deyə də qızlar, siz Allah qoyun bir doyunca bu quyunun başında ağlayım. Bəlkə ürəyim təskinlik tapa. Quyunun başında Pəri xanım ağlamaqda olsun, amma Abbas o zəhər quyusunda elə yerdə oturmuşdu. Göyün mələkləri, Cənab-ı Əmrin pişməzində duran mələklər oranı elə bəzəmişdilər. Zəhər quyusu elə bil ki, bir güllü baxçıya çevrilmişdi. Bənövşə, Nərgiz, Gülçə, beş dalmaları ilə Abbas qıdalanırdı. Çünki bu ilahi bir sevgiydi. Abbasın quyunun başında uzanıb yatmışdı bu çömənlikdə zəhər quyusu deyilən yerdə, quyun içində. Pəri xanım quyunun başında oturub ağladı. Ağlayanda bunun gözyaşı quyuda Abbasın üzünə düşdü. Abbas yuxuldan ayıldı. Yuxarı baxdı ki, quyunun baş tərəfinə gün çıxır. Fikir-fikir elədi, yağış yoxdur. Və buna ki, göz yaşıydı mənə üzümə düşdü. Hiss elədi ki, Pəri xanımın göz yaşıdır. Onda öz dərdinə münasib, orta sarı tel havası ilə götürür burada. Nə deyir, biz nə deyirik, şad olasız. Gözler
gətir qabam. Ay bala, ay bala, mən gedim ki get bu dağlardan. Dağlar təzəbbar eyləsin. Nə gözlərim yarı görsün, nə könlüm qubar eyləsin. Pəri xanım, dedə qızlar, mən bir balaca daş atıram. Siz də hər hansı bir daş atın, ürəyin təskinlik tapsın bu quyuya. Abbas hiss elədi ki, daşları atan kimdir? Deyir, dedi, gəl, gəl bu zalım qızına denən, az zalımın balası. Daşı at, öz əlinlə at. Eli cəmaatı yığışın, yığıb məni ya daşladırsan. Ay haşa sevda, haşa sevdiceğim haşa, deyilənlər gəldi başa, bir yandan özün tuttaşa, bir yandan el car eyləsin. Görək axırıcı bəndini nə cür söylüyür. Sağlar zarı zarı, getməz könüldən qubarı, İlqarından dönən yarı xudam tez bazar eyləsin. Ay usta Balamançı, bəli, bu bəli. Havanın əvvəlin orta saytıyla xuduq. Bəli. Çünki söz bilənlər, söz duyanlar, aşıq bilən adamlar bilir. Amma axır bəndini ayaq saytıyla oxuduq. Bunu da xalqımız bilsin. Bəli, deyərlər ki, burada Abbas quyudaydı. Elə bir yerdə yatıb dincəlirdi, amma dedi, ey dil qafil, gəl bir ağanı səslə. O həməşə sənin harayını açadıb, indi də yetər inşallah. Deyib, bir qaytarma havası ilə, köhnə qaytarma havası ilə, görək ağasını nə cür imdada çağırır, biz nə deyirik şad olasın. Thank you.
yasına canım. Belemezler ey Mevlası, erenler ey server, geldi ha geldin ey. Fenahına balağım, ey beledin mi darası? Şahların Mevlası, geldi ha geldin ey. Neydim ay, neydim ay, neydim ay. Kazmağa balayım, saklı nezah. Kulun ey namazınız geçmesin kazan eyni. Sidgimi bağlarım Hazret Abbas'a. Geldi ha geldin ey. Neydim ay, neydim ay, neydim ey. Aman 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 aman. Ey geldi ha çekirem bu kadar derdi. Ede derdi meyminden öşü babala. Diyen he derdi varlanmadı. Şimdi kabalan bele büte vererdi. Derdim ey dermanı, geldi ha geldin ey. Aman ay, aman ay, aman ay. Menecem içinde bu ute vererdi, köllümün ağası geldi ha geldi. Bəli, bu sözü deyəndən sonra diğer quyunun başından bir səda geldi. Abbas, inşallah harayına yenə satarım deyib Cenab-ı Emir qeyb oldu. Deyirlər bir neçə gün keçmişdi, bir neçə vaxtdan sonra Şah Abbas yuxuda yatmışdı. Cenab-ı Emir onun yuxusuna girdi. Deyir dedi ki, Şah, o haqq aşığıdır. O quyuya saldığın haqq aşığıdır. Sən onu gərək öz sevgisinə qovuşdurasan. Yox, qovuşdurmasan, sənin işin yaxşı olmayacaq. Şah diksinib yuxudan ayrıldı. Gördü yuxuymuş. Bir neçə vaxt keçmişdi. Padşahın, Şahın, Şah Abbasın, Şıx oğlu Şahın üç yerdən, üç ölkədən qonağı gəldi.
Ərəb, Fars, Türk. Üç qonağı gəlmişdi. Bunlar əyləşmişdilər. Ey ki, şirət yemək içmək məclisi idi. Birdən şah dedi vəzir. Bəli şahım. Çıx ölkədən bir aşıq taf gətir, amma elə aşıq gətir ki, üç dildə oxuya bilsin. Fars dilində, Ərəb dilində, Türk dilində. Elə bir söz oxusun ki, bunların üçü də onun dediyindən bir söz başa düşsün. Deyəndə, vəzir Allah verdi xan, bir ax çəkdi. Niyə ax çəkdin? Aşıq mı yoxdur ölkədə? Şahım var, amma o aşıq deyil. Nəzər o aşıq deyil? Əşi, səndən bir aşıq onu oxuya bilərdi bizim ölkədə. O da zəhər qoynasına saldığın aşıq. Şah da bir dərindən ax çəkdi. Allah qorxusu elə bil canına doldu. Deyir, dedi vəzir, səhv elədim. Keşkə onu quyuya saldım, yeydim. Dedi şahım, o haqq aşığıdır. Gedim quyunun başına bir örgənim görüm. Birdən olar ki, o yenə sağ qalar. Bir neçə adamla vəzir Allah verdi xan. Zəhər quyusunun başına gəl, Abbası səsləyir. Oğlum, bəli, vəzir əmi. Oğlum, sağsan mı? Bəli, sağam. İp salladılar quyudan. Vəzir Allah verdi xan, dəli becan. Şahın adamları quyudan çəkib, Abbası çıxartdılar. Üzü tühlənib, amma heç nə arıqlayıb, nə heç bir şey. Keyfi yerindədir. Aparıb bir dəllək çağırıb, üzünü tərac elətdilər. Libasını dəyişdirib, şahın huzuruna gətirdilər ki, qonaqlar dəyiləşib. Şaha mərhaba deyib, əl köksünə qoyub. Derdi daşıq, elə bir söz oxu ki, mənim bu qonaqlarım hamısı sən dediyin başa düşsün. Görək, şahın qonaqlarına Abbas üç dildə deyilən sözü bayramı havası ilə nə cür deyir, biz nə deyirik, şad olasın. Fodun ürüfətdən dərs alan Demədəm qatmayan ey Hərdən edə yüş, hərdən edə yüş Xəbər aldım somu Salat neçədim Ərəb xəmsi, farsı, pənci türkü beş, pənci türkü beş. Ərəb xəmsi, farsı, pənci, oy qadağa, mən qadağa. Ərəb xəmsi, pəşpan, pənci türkü beş. Arif odu urfattan dərs ala, dəmə dəm qatmaya hərdən edə güş. Xəbər aldım Suluddinin neçədi, Ərəb xəmsi, farsı, pənci, türkü beş. Qəddinə qincidir Kümüş kəmərində Belin incidir Balam incidir Sənəm incidir Düzdürmüsən Dahənin əqincidir Ərəf ziriş farsı
dendan tirki düş, dendan türki düş. Gelen böyle zamanlı çağlar. Geyni sen yar kendine incidir, gümüş kemer ince beli incidir. Düzdür mü sen dahanına incidir. Arap zirinç, Farsı dendan Türk idiş. Aferin aşık. Ham el çalır, qonaqlar da el çalırlar. Şahın da çox xoşuna gəlir Aşıq Abbasın dahənindən çıxan kəlmələr. Görək, axır bəndini nəcür deyir. Abalamançı, gəsən ha, axır bəndini bir afşar havası ilə deyək. Mertlerin başına Ərəb Həcər Farsı sənki türküdak Ərəb Həcər Farsı sənki türküdak Gelen yâre Beyni qararın Qalmağın Ərəb Həcər Farzı sengi türkü daş aman aman Seyrəqub adama olma aşına Axır bir gün zəhər qatar aşına Abbas yer namert adam başına Ərəb, Həcər, Farsı sengi türkü daş Bu üç dildə oxunan söz qonaqların çox xoşuna gəldi Yerdən oturan qonaqlar Şahın qonaqları hamı bir dildən Abbası alqışladılar. Abbasın da, Şahın da Abbasın bu üç dildə oxumağı çox xoşuna gəldi. Bir də Cənab Əmir Şahın yuxusuna girib ona gülgəzi Abbasa ver. Sözləri yadına düşdü. Allah qorxusu canına düşdü. Bu fikirdə idi ki, desin ki, gülgəz fərini. Deyir, qalxdı əqab Şah Abbas. Deyir, dedi ki, cəmat. Amma Bu oxumaqdan sonra nə qədər bu qonaqlar da, yerdə oturan insanlar, vəzir də, Dəlibəcan da bir neçə söz, suallar verdilər Aşıq hamısına, yekə-yek cavab verdi. Abbasın böyük ustadlığı, haqq qaşığı olduğu burada sübut olundu. Patçaq qaxtayğa, deyir dedi, mənim belə bir təhlibim var ki, Gülgəz Fərini Aşıq Abbasa verək. Deyir dedi, Becan, vəzir Allah verdi xəmbəli şahım. Təbriz şəhərini qırmızıya deyil bəzətdirin. Çünki Pəri xanımın toyu orada olacaq, nə qədər xarcı var mənim boynumadır. Təbriz şəhərini bəzətdirirlər. Toy Təbriz şəhərində olur Gülgəz Fərini. Batman Qılıç Məmməd bəyə tapşırıq verir şah. Bir mükəmməl toy məclisi qururlar. Deyirlər ki, hər şeyin ağlın, hər sözün, hər işin başlanıcı olduğu kimi bir sonluğu da olmalıdır. O yerə gəlirlər, 40 gündür toy gedir, bir sonluq gəlir. Bir üstad aşıq, bu toya da bir duvaq qapba deyib. Amma mən istəyirəm ki, bugün bu duvaq qapbanı neçə il Abbasdan sonra dünya gələn böyük üstad aşıq Ələsgər, ona da belə bir pəri xanım rast gəlir. Bir pəri sözü də müxəmməsi ona yazı istəyirəm. O pərini də bu pəriyə həsr eləyəm. Baxdın,
eylədin yüz qan afərin. Qaşların ey xub çatılıb, elə bil kaman afərin. Neçə-neçə aşıqlara çəkdirdin aman afərin. Şah kimin ey taxta çıxıb, edirsən divan afərin. Şah kimin ey taxta çıxıb, edirsən divan afərin. Yerə göyə hökmüşlər, yerə göyə hökmüşlər. Sənsən Süleyman afərin, sənsən Süleyman afərin. Başında dəstə gözəllər, bahçanı seyran elədin. Tərlan kimi cilvələnib, min belə bir qan elədin. Sallanıb ey məclisində, bir belə tufan elədin. Almaz kimi kirpiyinlə bağrımı şan-şan elədin. Qövr eləyən bu yarama sən eylə dərman afəri, sən eylə dərman afəri. Qaşının tağına sənin boynunda narınç turuncay bəslənən bağına sənin. Mən dözə bilməyirəm bu sinəmdə dağına sənin. Səhərin ucah oldum bu gözəl çağına sənin. Get demə rəhim eylə, get demə rəhim eylə. Mən qərif mehman afəri, mən qərif mehman afəri. Çox var olasınız, 100 yaşayın hər ikiniz. Həqiqətən sözün, sənətin nə qədər çörəyi var, ürəyi var sizlə bir yerdə olsun. Mən düşünürəm ki, uzun bir zamandır Azərbaycan mədəniyyətində bu səviyyədə bir dastan təqdimatı olmamışdı. Onu təqdim elədiyiniz üçün ikinizə də təşəkkür edirəm. Mən düşünürəm ki, Abbas Farqanlının ruhu, bütün böyük ustadların, Dədə Qorquddan Aşıq Ələsgərə qədər, hamısının ruhu sizə yardımcı olmalıdır. Bu irsi, bu mirası, bu qeyri-adi sənət yükünü daşıdığınıza görə. Orasında deməliyəm ki, bu dastan həqiqətən çox mükəmməl bir dastandır və onu təqdim eləyən Aşıq da özünün nə qədər mükəmməl, ustad bir sənətkar olduğunu bir daha təqdim elədi. Burada 30-dan yuxarı, bəlkə də 40-a yaxın saz havası səsləndi. Uzun müddətdir bir dastanın içərisində bu qədər saz havasının təqdimatı da yox idi. Onu da gerçəkləşdirdiyi üçün hər iki ifaçıya mən dərindən təşəkkür eləyirəm. Və düşünürəm ki, zaman içərisində bir çox başqa istiqamətlər, məsələn, Qurbani ilə bağlı dastan, Xəstə Qasım ilə bağlı dastan da bu cür meydana gəlsin. Allah sizə ömür versin ki, onları gerçəkləşdirmək mümkün olsun. Mən
Ümid edirəm ki, siz həmişə öz haqqınızı alacaqsınız. Azərbaycan Aşıqlar Birliği, Azərbaycan Televiziyasının Mədəniyyət Kanalı bu işdə əlindən gələn hər şeyi gerçəkləşdirəcək ki, siz öz haqqınızı, sənət haqqınızı sahib olasınız. Yaxşı ki, sizlər varsınız, biz sizdən qürur duyuruq. Əgər Aşıq Arif bir ürək sözün varsa, ustadın Aşıq Məhərrəm Hacıyevində qoy ruhu şad olsun, xatırlayırsanız sözümü deyək. Mən birinci ustadımın ruhu məni bağışlasın. Bu dastan 400 qatardan çox burada söz var. Mən bunu qısa-qısa elədim ki, biraz vaxt çərçivəsinə yerləşdirin. Və bir də böyük ustadlardan, məndən böyük yaşda, o tayda, bu tayda olan ustadlardan üzr istəyirəm ki, biz bunu yığcam şəkildə danışdıq, nəyə gücümüz çatırdı. Sözlərin çoxsunu biz elə bil 5 şeirdən birini seçdik, oxuduq. Həqiqətən, balabançımız da, siz də gəldiniz. Həftələr boydu burada çox böyük bir ulu yükü, dəyərli yükü daşıyıb gətirdiniz və gələcəyə miras qoydunuz. Gələcək zaman içərisində bu Azərbaycan Televiziyasında, Aşıqlar Birliyinin də Azərbaycan mədəniyyətinin qızıl fondu olacaq. Siz o qızıl fonda daxil oldunuz. Var olasınız. Təşəkkür edirəm. Hörmətli televiziya tamaşaçıları, bugün aşıq sənətinin, aşıq dastançılığının padşahı olan Abbas Tufarqanlının Abbas Gülgəz dastanını sizə təqdim elədik. Bu dastan əlbəttə aşığımızın da dediyi kimi günlər, həftələr boyu uzanan bir dastandır. Amma onun əsas mahiyyəti, sujetin bütün gedişatı mümkün qədər sizə təqdim olundu, çatdırıldı. Bu bir ustad dərsi oldu, ustadın dastan dərsi oldu. O mənada bir daha aşıqlarımıza təşəkkür edirik və Azərbaycan televiziyasına da, Azərbaycan mədəniyyətinin bugünkü humanitar siyasətini yeridən hər kəsə ürəkdən təşəkkür edirik ki, milli mənəvi irsimizin, qeyri-maddi irsimizin bu nöqtəsini qoruyuruq, gələcəyə daşıyırıq. Yenidən xoş günlərdə görüşmək arzusundan. Sağ olun, Allah amanında.